Daxili İşlər Nazirinin bütün orqan vəssələri seçkilər zamanı gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəkdir. İnternet məkanın və sosial şəbəkələrin davamlı monitorinqi aparılacaq. Seçkilərin normal keçməsinə mane olmaq niyyəti daşıyan pozlu qüvvələr vaxtında müəyyən edilib, barələrində tədbir görüləcəkdir. Bildiyiniz kimi, sentyabr ayının 1-də Azərbaycanda Milli Məclisə seçkilər keçiriləcəkdir. Azərbaycan xalqı 30 ildən çoxdur ki, səs hüququndan məhrum olunubdur. Heydər Əliyev hakimiyyətə gəldikdən sonra öz namizədimizi seçə bilmirik. Azərbaycan xalqı nə öz deputatını, nə bələdiyyə sədrini, nə də ki, prezidentini seçə bilmir. Bütün hamısı təyin olunanlardır, özləri özlərini seçən saxtakarlardır. Dünən 10 iyul tarixində Mərkəz Seçki Komissiyasında iclas keçildi və Daxili İşlər Nazirinin müavini general Oktay Kərimov gəlib həmin iclasda iştirak edib və çıxış edibdi. Nələr danışıbdı? Söhbətindən bu çıxıb ki, biz İlham Əliyevin arxasını qoruyacaq bu seçkilərdə və onu devrilməyə qoymayacaq. Əslində buna heç bir ehtiyac yoxdur. Azərbaycan xalqı, gəlin gerçəyi danışaq, etiraf eləyək ki, seçkilərdə suskun yanaşır, Azərbaycan müxalifəti aktivlik göstərmir. Bəs Daxili İşlər Nazirliyi, polis sistemi, Oktay Kərimov bu cür çıxış etməsi ki, biz qoruyacağıq İlham Əliyevi, biz ixtişaşların keçirilməsinə imkan verməyəcəyik, polislər özləri seçki bülletenlərinin topalarını yığıb aparacaqlar Mərkəzi Seçki Komissiyasına, sərbəst toplaşma azadlığını məhdudlaşdıracağıq, qanunun adını çəkir, amma nə qədər utanmaz olasan ki, həm sərbəst toplaşma azadlığı deyəsən, həm də deyəsən ki, sərbəst toplaşma azadlığının qarşısını alacağıq. Bunlar nə qədər utanmazdılar. Yəni, Daxili İşlər Nazirliyinin, polis sisteminin bu cür çıxış etməsinin səbəbi nədir? Göstərməkdir İlham Əliyevə və şantaj etməkdir ki, İlham Əliyev bütün seçkilərdə səni biz qoruyuruq. İndi siz videoya baxın, özünüz nəticə çıxarın. Oktay Kərimovun mən çıxışını sizə təqdim edirəm. Yəni, bütün durğunluq, seçkilərdə bir problem yox, İlham Əliyevə problem yaradılmır. Yoxsa mənim bilmədiyim, xalqın bilmədiyi bir şeylər ola bilər bu seçkilərdə və İlham Əliyev həqiqətən devrilə bilər ki, polis generalı açıq-aşkara deyir ki, bəs İlham Əliyev səni qoruyacaq, narahat olma və yaxud da ki, İlham Əliyevə deyir ki, İlham Əliyev, sən bizdən asılısan, səni biz qoruyuruq, biz olmasaq səni xalq devirər və s. Xahiş edirəm, bu videonu da bəyənin, paylaşın, daha çox insan izləsin və gerçəklərdən xəbərdar olsun. Bu generalların iç üzlərini onsuz da həmişə biz açırıq. Bax, deyir ki, sosial şəbəkələrdə Oktay Kərimov, biz nəzarət eləyəcəyik, kontrol eləyəcəyik. Sən nə sosial şəbəkəyə nəzarət eləyə bilirsən? Bizim çıxışlarımıza, xalqı marifləndirməyimizə milyonlarla videolarımızı izləyirlər, bilirlər. Özləri xalq qərar verdiyi zaman sizi də devirəcəklər. Nə edə bilirsiniz? Hə, bax, sosial şəbəkələrimizdə çıxışlarımızın qarşısını necə ala bilirsiniz? Milyonlarla izləyir, TikTok-da, YouTube-da, Instagram, Facebook, şəxsən elə bizim Azad Söz kanalını mən nəzərə tuturam. Heç başqa xırda, balaca kanalları və s.ləri nəzərə tutmuram. 700 mindən çox bizim YouTube-da izləyicimiz, YouTube, Facebook, Instagram, TikTok, milyonlarla izləyicimiz, abunəçimiz var. Və bizə abunə olan hər kəs də sizə nifrət edir. O imzanı atır abunə olmaqla ki, biz bu hakimiyyətə nifrət edirik başda İlham Əliyev idarəçiliyinə. Nə edə bilirsiniz? Heç bir şey. Bax, beləcə də izləyəcəksiniz, xalqı da o vaxta kimi də marifləndirəcəyik və sizi devirəcəyik. Bu xalq yaxşı yaşayışa və idarəçiliyə layiqdir. Videonu izləyin, görün bu gizbəsən nə danışır. Bəlkə də yeni Daxili İşlər Naziri olmaq istəyir. Bu videomu burada saxlayın, ha. Daxili İşlər Nazirinin bütün orqan vəssələri seçkilər zamanı gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəkdir. İnternet məkanın və sosial şəbəkələrin davamlı monitorinqi aparılacaq. Seçkilərin normal keçməsinə mane olmaq niyyəti daşıyan pozlu qüvvələr vaxtında müəyyən edilib, barələrində tədbir görüləcəkdir. Sosial, irqi, milli, dini üstünlüyə və ədavətə çağıran məlumat və materialların buraxılışının və ya paylanmasının, seçki qabağı təşkilat materiallarının yayılmasına mane olma, plakatların məhv etmə və körləmə hallarının, habelə digər hərəkətlərin qarşısının alınması məsələləri diqqət mərkəzində saxlanılacaqdır. Təşviqat dövründə, səsvermə və səsvermədən sonrakı günlərdə sərbəst toplaşmaq azadlığı haqqında Azərbaycan Respublikası qanunu ilə müəyyən edilmiş qaydada təşkil olunmayan
qanunsuz aksiyaların qarşısının alınması, ictimai qaydanın qorunması və ictimai təhlükəsi təmini üçün bütün təzərrü tədbirlər görüləcəkdir. Seçki prosesi zamanı məntəqələrin ətrafında hüquq qaydasına riayət olunmasının vəziyyəti təhlükəsiz şəhər xidmətinin müşahidə kameraları ilə fasiləsiz izlənilecektir. Hörmətli müşavirə iştirakçıları, əmin ola bilərsiniz ki, bu mühüm tədbirin keçirilməsində Azərbaycan Daxili İşlər orqanları üzərinə düşən vəzifələri peşəkarlıqla və tam həcmdə yerinə yetirəcəkdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.